Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Qarabağda yaşanan növbəti qanunsuzluğa özü son qoyub. Oxu24.com xəbər verir ki, ordumuz buna Xankəndi, Xəlfəli, Turşsu və bu marşrutun şimalından keçən Xankəndi, Çosalar, Mirzələr, Turşsu yolunu nəzarətə götürməklə nail oldu. Hərbi ekspert Ədalət Verdiyev Xəzər xəbərə deyir ki, Azərbaycan ordusu həmin yollara nəzarətə imkan yaradan yüksəkliyi ələ keçirməklə böyük üstünlük əldə edib. Ekspert bildirib ki, dəfələrlə rəsmi xəbərdarlıqlar edilməsinə baxmayaraq Rusiyalı sürhməramlıları kontingenti həmin yollardan silah taşınmasına göz yumurdu. Azərbaycanın gələcəkdə mümkün təxribatların qarşısını almaq üçün torpaq yolları nəzarətə götürməyə vacib idi. Həmin yollardan silah taşınmasına göz yumurdu. Azərbaycanın gələcəkdə mümkün təxribatların qarşısını almaq üçün torpaq yolları nəzarətə götürməyi vacib idi. Onun sözlərinə görə söz gedən yollara nəzarət separatçıların əl qolunu bağlayacaq. Bundan sonra Azərbaycan qanunsuz əməllərə qarşı özü tədbirlər görəcək. Xəzər xəbər mövzu ilə bağlı daha ətraflı video materiali təqdim edir.